bacaracaq. Yaxşı. Əlbəttə. Hazırlaşıb? Çox, çox. Neçə münsif proqnozlaşdırırsınız üzün çevirəcək? 3. 3? Baxaq. Tüm müsabiqələrin ən çox istifadə olunan mahnısı. Adınız lütfən. Dadaşov Cavid. Cavid. Gəlmişsən Cavid, xoş gəlmişsən. Neçə yaşın var Cavid? Mənim 20 yaşım var. Səhnədə olarkən, oxuyarkən özün ləzzət alırdın. Səsindən başa düşdüm, səsinin çalarlarından başa düşdüm. Və çox da yaxşıdır. Lakin çox belə özünküləşdirmişsən mahnını. Düzünü desəm, Michael Bublé ilə Dean Martin'in versiyasını mən qarışdırıb, bir versiyada oxumaq istədim. Əşi, tək ki, Cavid kimi oxuyaydın onu. Amma yaxşı oxudun. Sən çox duyumlu, musiqi zövqün yerində olan, gözəl bir gənc oğlansan. Səni tanımağıma çox şadım. Çox sağ olun. Sadəcə, mən hesab eləyirəm ki, sən bir az da musiqi oxumaqda bir az təcrübə toplamalısan ki, daha növbəti dəfə, daha hazırlıqlı gələsən bu layihəyə. Bizim xoşbəxtlik olmaq üçün sən hər şey elədin. Doğrudan hər şey elədin. Çox sağ olun. Və növbəti səs Azərbaycana gəl. Çox sağ ol, Cavid. Əsas bilirsən, nədir Cavid? Bilirsən, deyəsən bugün sənin günündür. Hətta bu da belə yan keçdi. Uğurlar sənə. Çox sağ ol. Hazırlaş. Bütün münsiflər dedikləri kimi, əsasən də Faiq müəllim dediyi kimi, hazırlaş, növbəti dəfə də səni gözləyirik. Hər şey alınacaq səndə. Uğurlar, çox sağ ol. Yox, sözünü də qəbul etmə tərzləri var da. Biz indi dördümüz də məcburən hərəmizin öz məntiqimiz var, yox dedik. Lakin o qədər pozitivcəsinə, o qədər könlü qırılmadan və bizi dayda böyük təzliqin altına salmadan onu elədi ki, Cavid, eşq olsun.